Hə, dostlar, hər vaxtınız xeyir olsun. Bu günlərim demək 14 aprel 2026-cı ildir. Bir dənə kameraman qardaş, yaxınlaş bir kətəmizi göstər. Bir dənə baxım gözəlliyə. Mən öz istədiyim kimi hazırlamışam. Hərə öz istəyinə uyğun hazırlaya bilər. Bu yol otudur. Dostlar, bu yol otu kətəsi 1001 dərdin dərmanıdır, həqiqətən. Sezonla olan bir nemətdir. Təxminən 2 ay, 3 ay bunun sezonu olur. 2 aydan sonra, 3 aydan sonra bunun sezonu bitir. Bir də payız. Bir ay olur, sonra bu sezon bağlanır. Ona görə hər birinizi Alov və Məngük restoranımızda yolot kətəsi yeməyə dəvət edirəm. Göz haqqınızı halal eləyin. Həqiqətən bu kətə 1001 dərdin dərmanıdır və nə ilə? Təmiz xama ilə. Xamada deyirlər, çiyə də deyirlər. Ancaq əsl adı xamadır da bunun. İnəyin südündən hazırlanır. Öpürəm hər birinizi. Allah Taala hər birimizin ruzamızı versin ki, hər bir kəs bu gözəllikdən dada bilsin. Öpürəm.